Akşamınız hayırlı olsun aziz tamaşaçılar. Her birinizi gam yeşi verişinde salamlayıram. Biraz bir dakika. Her zaman olduğu kimi bugün de insanların derdine şerik olacağı, onların problemlerini həll edəcəyik ve bacardığımız kadar elimizden gelen edəcəyik ki, heç kim gəmdə, kədərdə kalmasın. Ve uzatmadan verişimizin değerli qonağına, daha doğrusu qonağını sizə təqdim eləmək istəyirəm. Oy, ne var sen? Onu montajda koyur da, onu ATV özü montajda koyur, keç bu tarafa. Buğurlaş, buğurlaş. 10 manat artık maaş almaktan ötürü her şeyi dedi. Dostlar, alkışlayalım özümüz özümüzü. Ve bayağı qeyd etdiyim kimi, değerli qonağımız var bugün verilişimizdə. Elimler doktoru, şair, publisist, ginekolog Nəsrəddin müəllim. Bravo. Narahat olmayın, biz sizə söz verəcəyik və yenə deyirəm, biz bugün insanların dərdinə, qəminə şərik olmaqdan ötürü yığışmışıq və bugün efirimizdə məndən sağ tərəfdə əyləşən Leyli xanım var. 24 yaşlı gənc bir xanım, başı problemlərdən açılmayan bir xanımdır. Bilirsiniz, mənim uşaqlıqdan bu sənətə, bu səhnəyə böyük həvəsim var. Mikrofon görən kimi istəyirəm ya danışım, ya oxuyum. Müğənnə olmaq istəyirsiniz? Bəli. Bəs niyə olmursunuz? Yoldaşım icazə vermiş. Baxın əziz tamaşaçılar, 24 yaşlı gənc bir xanım, megastarlıq zirvəsinə yüksələn bir xanımın qarşısı öz həyat yoldaşından tərəfdən kəsə imkan ver də qurban olum. Məncə siz düz eləmirsiniz. Siz evdə sözünüzü deməlisiniz, qanun qoymalısınız, boşanmalısınız, çıxmalısınız. Bəli. Bəli. Mənim bu cür gözəl istidadım batır gedir ona görə. Bilirsiniz nə var? Vabşi boşanıram. Əsr! Baxın əziz tamaşaçılar. Baxın. Nə qədər istəsək də, nə qədər çalışsaq da yenə boşanmaların sayını ala bilmirik. Hər gün boşanma, hər gün problem, narahat olmayın, biz sizi boşandıracaq. Narahat olmayın. Qaçma məndən ay sevgilim, sevgi bu dünyanın adı. Qaçma məndən ay gözəlim, bir qızı bir oğlanım. Neyim, canım Leylim, gülüm Leylim, Leylim, mən Leylim. Leylim, canım Leylim, gülüm Leylim, Leylim, mən Leylim. Çox sağ ol, kərim, minnətdaram. Buyurun, Cüleyxan xanım. Bilirsiniz, Abbas bəy. Xeyr, bilmirəm. Ab, mədəniyyətin qanacağın olsun. Burada səndən böyüklər var. Naxa bin altdanırsan ortaya. Siz oldunuz, yaxınlaşdı. Mən yazıq, neyin imi? Mən yaxınlaşıb çox şey eləyə bilərəm. Sənin qanacağın haradadır. Xahiş eləm, yerimizi bilək. Bəli, əziz tamaşaçılar. Bugün bizim efirimizdə, bugün bizim stüdyamızda ağ bir çək, yaşlı, illərlə hər bir əzapa, hər bir əziyyətə qatlaşan anamız var. O ana ki, övladları üçün əlindən gələn edib. Hər bir əzaba dözüb bu ana. Ana, mən sizin əllərinizdən ötürəm. Buyurun, Tahir bəy. Bəs ana, nətər oldu? Danışacaq, narahat olma, sən danışacaq. Ola. Mən Əliyev Tahir. Atamın da adı Tofiq. 1900... Atam sən yən, canım sən. Mən sənə qurban. Atası olanlar qədrini bilir. 1975-ci ildə öz xaşımdan dünyaya gəl. Atası olanlar qədrini bilir. Yaman ağırmış atasız dünya. O dünya üçün dört bir tərəfi vəfasızlarla doludur. Ay atan getdi, bil ki həyatım getdi. Günün gücaranın sevincin itdi. Yaşamak çok çarpıcı. Yarı. Ele bir ömrünün sonu bitti. Yarı ben sadece... Ay, sakla. Sakla. İmkan verin, kulak asak da xahiş edelim. Gül kimi girmişdik ata duygusallığına. Buyurun Tahir Bey, başlayın. Beni biraz çaşdırdığınızı hiç bilmirəm, hardan başlayayım. Baştan başlayın. Elə.
Mən Əliyev Tahir, atamın da adı Tohmat. Hə, saxla o başlanıldı. Bildik də kimsən, dədənin adı nədir? Mövzun başdan-başda. Deməli, Abbas müəllim. Bəli. Mənim bir dostum var idi. O dost ki, biz onunla bir yerdə böyük. O dost ki, bizim hər şey biz bir yerdə olur. Biz bir yerdə iş tapmışıq, bir yerdə maşın almışıq, bir yerdə evdiymişik. Bir yerdə toyumuzu eləmişik. Toyumuzu da bir günə salmışıq. Və şeylər var ki, ayrı olub, elə bir ki, onun kassası ayrı olub, mənim kassam, ona arvada ayrı olub, mənim arvada. Bunlar bir yer. Onun məlum məsələdir. Yəni, axırda o dost manga qarşı vəfasızlıq elə. Neynədir? Mən başda 50 min dollara zamin durdum. O götürdü o pulu, çıxdı getdi, attı mı? 50 min dollar? Hə. Çox üzülsəm, siz deməli 50 min dollara zamin durdunuz. Bəli. O 50 min dollara zamin durarkən hansı sənədləri təqdim eləmişdiniz? Şəxsiyyət vəsiqəsinin iş yerindən arayış. Başqa heç bir şey? Yuh. Hansı bank? KTFC bank. Əməkdaşlarımız xahiş eləm, həmin bankla əlaqə yaratsınlar, biz bir dəqiqə çox xahiş eləm. Buyurun. Alo? ETZ Bank, Neymət, buyurun. Salam xanım. Neymət, buyurun. Salam qardaş. Bizim burada bir iştirakçı iddia edir ki, sizin bankdan 50 min dollara zamindir, tək şəxsiyyət vəsiqəsi və işdən arayışla. Ad soyad zəhmət olmasa? Ad soyad, Əliyev, Tahir, Rafiqoğlu. Bir dəqiqə xəttə gözləyin. Tamam, gözləyək. Sizin növbəniz 29-undur. Zəng eləyəndə demirlər, bir dəqiqə gözləyin, mahnı verirlər. Ot mahnı mı? Sən gözləyəcə mahnı. Alındı mı? Bəli, qeyd etdiyiniz şəxs bizim bankdan zaminliyi var. 50 min dollara? Bəli, bəli. Onda belə çıxır ki, mən də sizin bankdan 50 min dollar götürə bilərəm, zamin gətirsəm şəxsiyyət vəzifəsi. Bəli. Ha, onda mən dərhal verilişdən çıxım, yaxınlaşıram sizin bankdan. Buyurun. Ha, oldu xanım, çox sağ olun. Neymət bəy. Ha, oldu Neymət, çox sağ olun. Buyurun Tahir bəy. Qardaş, bildin mi? Bəs sən bankla niyə ələ qəsaqlandın? Öz problemimi həll edirəm. Bən mənim dərdim şəhərin. Mən ancaq sizin problemləri həll eləməliyəm. Özüm 4-5 aydır bank axtarıram, səni də Allah çıxartdırır avama. Davam elə qardaş. Sağ ol, Allah canını sağ olasın. Buyur. Neynədi o dost, hara getdi? Dostum, elə oldu ki, həmin mənim bu vəfasız dostum mindi qatara, promoyuz Urçeta sarı, bu Yaroslavdur, Yaroslav. Həmin şəhərə. Qatarımız ilan kimi süründü, yalış bir rastan. Çəllər dizləri meşələrə büründü, çəllər dizləri meşələrə büründü. Gəd-gədədə işdi, sayıldı hava, bələbə olan yolladığın yaraslama. Bələ-bələ, yolladığın yaraslama. Sağ ol Ayşərim, sən doğrudan da düşsən bu, doğrudan. Narahat olmayın, biz həmin adamı tapacaq Tahir bəy, heç narahat olmayın. Verişimizin başlığında dedik. Bu gün bizim stüdyamızda yaşlı, ağ bir çək, hər bir əzaba, hər bir əziyyətə qatlaşan anamız var. Buyurun Gülüyə xanım. Deməli, Abbas bəy. Bir dəqiqə. Anam, dayan da, mən danışam da. Bala, sən mənə bu gün söz verəsən. Ana, narahat olma da, sənin dərdin çox böyükdür. Bir dənə bunları yola verək, şey eləyəcək, narahat olma. Bunu da başı gedirək, yaşlaşmaq. Nə dedin? Gəl, bu da yaşlaşmaq. Sənə dedin. Deməli, Abbas bəy, bəli. Atam mənə sevdiyim oğlana ərə vermirdi. Vay. Oğlan da mənə dedi ki, az nə gözdürsən, yığış gəl Bakıya, burada qovuşaq da. Mən də eləmədim, tənbəlli, qaçdım, gəldim padruqamgilə, deyə bularam. İndi oğlana zəng edirəm ki, abla, gəlmişəm də, gəl məni götür. Nə olsa yaxşıdır. Nə? Oğlana zəh çatmır. Mən indi evə nətər qaydım, atam mən öldürməz. Öldürür. Bu soxa-soxda da bu boşanır. Vay, vay, vay. Mən burdan oğlana demək istəyirəm ki, sən mənim həyatıma at bir çatma. Ay, efirdəsən, ağzına gələni danışma. Baxın əziz valideynlər, baxın əziz tamaşaçılar, görün qız necə qorxur. Siz onun saqqız çiynəməyinə baxın. Qorxur ki, hər an partlaya bilər o saqqız, qorxur. Başqa altındadır, yaxşıdır, çəkirlər, bəsdir. Təzir altındadır bu xanım. Alqışlar. Qaçma məndən, ay sevgilim, qız bir oğlanındır. Qaçma məndən, ay sevgilim, bir qız bir oğlanındır. Qaçma məndən, ay avuzada, bir qız bir oğlanındır. Qaçma məndən, ay sevgilim, bir qız bir oğlanındır. Narahat olmayın Gülüyə xanım, biz həmin oğlanı tapacaq. Heç narahat olmayın. Bəli, əziz tamaşaçılar, çalışdığımız qədər, bacardığımız qədər hamının dərdini dinləyirik, hamının qəminə şərik oluruq. Bu bizim insanlıq borcumuzdur. Ana.
Abicey ana. Məsum ana, məzlum ana. İllərlə hər bir əzaba, hər bir əziyyətə kimə görə? Sənə görə, mənə görə yox, öz övladlarına görə rahatlaşan anadır bu. Dərdlərini üst-üstə ocaq kimi qalayıb, küllərini havaya soğuran anadır bu. Heç bir anam, heç bir oğul anasının borcunu verə bilməz, qaytara bilməz. Məşhur meyxanası Baləli demişkən, mən qara Range Rover-əm, sən balaca Chevrolet. Kim eləyirlər balet? Mən eləyirlər balet. Alqışlar. Bravo. Mən çox, çox üzr istəyirəm. Mən bayaqdan baxıram. Dəyərli fikirləriniz var. Amma bu Range Rover-in anaya nadiyyatı var idi. Range Rover-in. Bəli. Çox üzr istəyirəm. Ziyalı adamsınız. Amma bunları bilmirsiniz. Ana Range Rover sürə bilməz. Ana Chevrolet-də gəl. Bax, sizin öz ananız. Abi, mənim anamı da. Olsun, mənim anam. Heç bir problem yoxdur. Mən də istəyirəm mənim anam Range Rover sürsün, Chevrolet sürsün. Fərqi nədir? Nətər alır, kim alır? Əsas onu sürürdünüz. Ay mənim, ay mənim, ay mənim geyçək anam. Mənim ağı bir çay anam. Ay mənim çiçək anam. Mənim ağı bir çay anam. Anam, anam, gözəylənəm. Mənim ağı bir çay anam. Anam, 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 gözəylənəm. Mənim ağı bir çay anam. Çalışdığımız qədər, bəli, çalışdığımız qədər sizlərə əhval ruhiyyə veririk ki, çox da qəmli notlara toxunmayaq. Əziz ana, gözəl ana. Buyur, mən səni eşidirəm. Deməli, nə işmə? Burada oturan hamı səni eşidir. Hamı, hətta tamaşaçılar da. Buyur. Ay oğul. 10 milyon Azərbaycan xalqı səni eşidir. Səni dinləyir. Buyur ana. Oğul, deməli. Deməli deyəndə ki, biz bura nəyə yığışmışıq? Sənin dərdinə qulaq açmağa, sənin probleminə şərik olmağa yığışmışıq. İmkan verərsən ağzım aç. Doğru. Deməli bala. Amma reklamlardır. Reklamlarda dərhal sonra efirimizdə görüşəcəyik. Hələlik dostlar. Mən səni yiyirəm orada, göz qaç, qallaşıram mənlə qallaşıram. Kərim, kərim, verişli. 3-2-1 motor əhval ruhiyyə ilə başladı. Fəxr edə etdiyim kimi. Anamız əyləşib burada. Heç bir... Bax, dənə, bax. Heç bir ana istəməz ki, oğlu üzülsün. Ana, yüz qanınla yoğurdun mənim. Dahi sənətkarımız. Sən mənə can verdin, tərbiyə verdin. Zəfər Zaffarı demişkən. Əgər bütün bəşəriyyət... Əgər bütün bəşəriyyət... Yatmayı yiyin, həvzür edin. Hə? Ya ha la la Əhsən, əhsən, sağ ol Kərim. Yaxşıdır, yaxşıdır, yaxşıdır. Yaxşıdır, yaxşıdır Kərim, yaxşıdır. Pul verəndə öl özünü yorma. Ana, biz bildiyimizə görə çox böyük, həddindən artıq problemləriniz var, dərdiniz, qəmimiz var. Mən sizə eşidirəm. Başıma dönərəm. Can. Bu ağır yükü götürdü üstümdən. Dur, dur, Kərim, dur. Kərim, dur. Deməli, bala harada qalmışdım? Başdan, onu da danışmayıbsan. Deməli, bala, məni... Bir oğlum var, belə enli kürə namuslu qeyriyyətdir, ailə tərbiyəsi görmüş bir oğul. Eşk olsun qeyriyyətli oğullarımıza, eşk olsun. Elin buranın ürəyi səni bətt edən oğlan, kasıbların ürəyi səni bətt edən oğlan. Elin buranın ürəyi səni bətt edən oğlan, kasıbların ürəyi səni bətt edən oğlan. Oğlan, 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 oğlan. Eleni Brown ürəm səni bətt edən oğlan. Kasabılar ürəm səni bətt edən oğlan. Müğənnə olarsan, nə qədər istəsən oxuyarsan, oynayarsan. Bəl ana, davam elə. Getdi bala. Can. Eşitmirəm. Hə bala. Deməli, mən bu oğlumu evləndirdim bala. Bəli. Gəlin gətirdim. Getdim belə, halal südənmiş gəlin gətirdim bana. Eşk olsun halal südənmiş gəlinlərimizə. Evimizə gəlinə gəlir, sığallayıb ötəlinə gəlir. Evimizə gəlinə gəlir, sığallayıb ötəlinə gəlir. Görüşünə elimi gəlir.
Darışına elimi gelir hey yey yey. Çıraklar dönüyor, dırak dönüyor, dırak. Bu maman şadalandıra, şadalandıra. Çıraklar dönüyor, dırak dönüyor, dırak. Bu maman şadalandıra, şadalandıra. Gördünüz şimdi dostlar, elimizden gelen edirik ki hatta çarımda ananın rüyayı açılsın, koy rahat olsun, bu kadar yüklenmesin. Buyur ana. Yüreğimi açırsız öldüm. Halal süt emmiş gelin, düzdür mü? He balam. Onu da qeyd edelim ki, verişimizin baş sponsoru halal süt ve süt məhsulları. Bravo. İnsan çiğ süt emir. Buyur hanım. Bal çanayı bal. Bal. Oğlumu evlendirdim, sonra kişi öldü. Kişi, hayat yoldaşın öldü bala. Çok üzül istedim, çok üzül istedim. Hayat yoldaşınız rahmete gedib, elə mi? Biz bunu bilmirdik, bilsəydik. Bu kadar. Eybi yok bala, cevap olsun. Bağışlayın, özür istedim. Allah rahmet eylesin. He, elə həyatda bala, elə dəfin mərasimi idi. Dəfin mərasimi idi. Qəbrə gedən kimi idi. Bunun canı həyatı, canı mənəviyyatı. Getdi bunu da apardı. Elə ki dəfin qutardı. Oğlum, dedi ana. Dedi ana bəs. Gəlin deyir ki, mən tayqaynanayla bir evdə yaşayamıram bala. Vay ol, vay ol. Öz fikrini deyib də, hörmət eləmir. Olmaz, olmaz. Dedi bala, dedi, mən də dedim ki, tay bala, mən sənə deyim. Böyütmüşəm səni, bu boyda eləmişəm, yemeyib yedirtmişəm. İndi onu özün bilərsən də neyiniyib, sən nətər edirsən. Onu mənim adam deyilir, sən zaman burada zaman. Ay bala, ətrafından. Hə, danış, kövrəldik, kövrəldik, pis oldu. Sən gecələr xorxa-xor fısvırıb yatanda mən sənin başının üstündə durmuşam. Bala, xəstələnmişsən, qayıqba çəymişəm. İndi tay bu boyda olubsan, mən sana nə deyim ki, kişisən özün öz qərarımı ver. Dedim də, dedim qərarını. Təbii ki, oğlunuz da həmin o elini külək qeyrətli mərd oğlunuz da qərarını verdi, yoldaşından boşandı və sizinlə bir yerdədir. Bəs problem? Yox, oğlum bana dedi ki, ana bağışda, bana qalan arvad olacaq. Yox, yox, düzələmir, düzələmir. Bala, bala, arvad mı seçim də? Yox, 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 indi burada bəzi məsələlər var, yox. Ha, bala, hə. Aha, sonra nə oldu? Sonra mənim bu boynu yoxun oğlum hanıfı, elə bir suyu bunu oxşayırdı. Getdi, getdi, getdi. Bu boynu yoxun oğlum bu arvadı ilə bir yerdə bana qoşalaşıb eləcənə qapını açıb attılar məni bayrı babaylancı. Qaldım çöllərdə. Zor, zor, səlir zor. Bala, qalmışam indi çöllərdə, çox evi üzülsün. Də satıblar. Evi də satıblar, ha, çox üzr istəyirəm. Deməli, övladınız gəlininizlə birləşdi. Sözləşdilər, sizi bal, attılar, Allah, evi də satdılar, belə qaldı çöldə. Hə, bəs probleminiz nədir? Ələ salıb bu məni. Yox, yox, probleminiz nədir? İndi çöldə qaldınız, problem nədir? Abala, ta çöldə qalan adamı bundan başqa nə problemi olacaq? Yox, bildim, indi çöldə sizi narahat eləyən hava şəraitidirmi, küçə heyvanlarıdırmı, nə bilim, maşınların quruş yerindən çıxan dəmqazlarıdırmı, yoxsa skamikadır, bələdiyə ilə danışaq, xaric eləyək. Bala, bax elə bax, skamika da narahatdır. Aha. Küçə heyvanlarıdır da, o da narahat eləyir, bala, hava soyuq deyir. Ya, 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 bax. Ağ bir çay anasan, burada ağ yalan və cəfəngiyyat danışırsan. Çünki ölkə olaraq hal-hazırda üzü yaya gedirik, yəni hava şəraiti yaxşıdır. Birazdan qaynadı, cəşəm. Buyurun, ana. Çox üzr istəyirəm, ana. Qaldız çöldə falan, ora bura. Bəs harada qalırsınız? Bala, elə bu sizin kanalın, elə o yanda park var, ha? Elə o tayda. Şey tərəf. O yanadan dər məni, yar bu yanadan dər məni. O yanadan dər məni, yar bu yanadan dər məni. Saqla! Saqla! Oğul. Hacan. Sən demə mənə. Bayaqdan hər mövzuya uyğunca bura, yaxınca, camatın yanında bir avr edəcəm. Hər mövzuya uyğun mahnı oxudun, hər. Biraz şənləndik, bunu bildim. Ay, buna bax. Ağ birçək anadır, məsum anadır, məzlum anadır. Adam dərdini bilir, öz dilimlə deyir ki, çöldə qalmışam, kanalın o tayında qalmışam. Hey, yar o yana döndərmə. Şərli, özün dedin ki, mənə o qədər, mən yazın neyim? Demək, adam öz dilimlə deyir dərdini, deyir kanalın o tayında qaldım. Atayda durduyan, boynunu vurduyan, qıyğacı baxma yine, elmi durduyan.
atayı da dördə yer, boynunu bördə yer. Qeyqadı baxmaq ilə əqlimi aldıyan, eylən, eylən, eylən. Söylə, söylə, söylə. Söylə nə zamandır, yer qaşlar kəmanıdır. Söylə necə zamandır, yer qaşlar kəmanıdır. Maşallah ana, çok zayıf iştirak edir sana bak. Hamımız deyirik, gülürük, şenlenirik. Sen çok zayıfsan. Ama narahat olmayın, biz sizin de problemi həll edəcəyik. Ve bayaqları qeyd etdiyim kimi verişimizdə ziyalı, şair, publisist, elmlər doktoru, ginekolog Nəsrəddin müəllim buradadır. Bravo, bravo, eşk olsun ginekolog müəllimizə. Buyurun Nəsrəddin müəllim. Mən ilk növbədə hər kəsi salamlayıram. Bayaqdan baxıram, çox gözəl mövzulara toxunursunuz. Ümumiyyətlə bu kimi problemlər cəmiyyətimizdə çox olur. Əhsən, alqışlar, alqışlar. Baxın, baxın, çox üzr istəyirəm. Ziyalı fikri budur. Bir kəlmə ilə hər şeyi başa saldı. Bildirdi ki, cəmiyyətimizdə bu kimi problemlər çoxdur. Mən bitirim də, bitirim. Yox, bizə çatdı. Bağlayın mikrofonu. Xahiş edirəm, eşq olsun bizim dəyərli ziyalı alimimizə. 34-dən kliyentlər bol olsun. Üzr istəyirəm, bir dəqiqə. Şork! Şork, şork, şork! Üç dənə? Hə, hapisdən beş dənə. İnanmıyorsunuz əziz dostlar. Çox üzr istəyirəm, belə dur. Deməli, sənə 50 min dollar atan. Aha. Səni sevirəm deyib çölə atan. Səni öz ailəsinə görə atan. Sənin ata batan. Yox, üzr istəyirəm, üzr istəyirəm. Bəli, həmin üç şəxs, üçü də tapılıb. Bəli, həmin o, üzr istəyirəm. Hətta mənfi qəhrəmanlarımız buradadır. Studiyamızda. Ülviyə, zəhmət olmasa Cavanşirlə Babəkə denən qaldırsınlar həmin adamları. Cavanşirəm, Babəkəm, çararım, çoraqlı yanyam. Azərbaycan oğluyam. Azərbaycan oğluyam. Azərbaycan oğluyam. Azərbaycan oğluyam. Ay, sənin boynun altında qalsam, bana niyə attın məni bu çöylərə? 50 min dolları mahvı qaçan budur. Çox, çox, çox üzr. Deməli, sizin hər üçünüzə də fırıldaq gələn bu adamdır. Bəli. Mən heç şey eləyəmərəm, özünüz bilərsiniz. Buyurun. Adam, hələ kütə eləyəmirsən. Bəli, tamaşaçıda gördünüz kimi hər üç ailənin problemini davasız, savaşsız həll elədik. Hər şey gözəl tutardı, hər şey pozitiv tutardı. Eş olsun, gələn verişlərdən görüşmək ümidilə. Titri qaldır, titrlər qaldır, verişi tutara. Qaldır, qaldır. Adlar, ay sağ ol. Kişidə bu, kişidə bu, nənə önükəcə bir şeydir bu. Kişidə, kişidə, kişidə bu, nənə önükəcə bir şeydir bu. Söv, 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 sənin yerin Bollywood'dur. Ay, ilə ağa, sən doğrudan hiss olunur, boşanmaq istəyirəm. Sən Bollywood'luq adamsan, mən doğrudan girmişdim, elə sən. Çox qəşən, sənə də halaldı, maestro. Sən bax şey. Fikirləri nətər idi? Əla, əla, möhtəşəm. Nətər zırıldıydım. Qəşən, qəşən, qəşən. Ay, mənim. Ay, can. Sənə qurbu olurum. Ayıb deyək, mən daha para bilmirəm, başqa ödəm sən. Olmaz, mən o boyda Azərbaycan Milli Konservatoriyanı qutarmış adamam. Gətirmizəm bura, giz-giz mahallar oxuturursan mənə. Üzr istəyirəm, sənin o qutardığın yeri mən bir dəfəyə deyəməyəcəm, belə adım bilmədim. Nə? Konservatoriya. Nəsə, yaxşı yer oxudur. Orada savadlı müsullər olur, düzdür mü? Bəs nə, mən də. Sən onunla nə pul qazanasın, ha? Mən sənə nə deyirəm, onu deyirəm. Mən sənə nə mahnı deyirəm, nə veriliş deyirəm, onu bir dəfəlik yaz bu başına. Mən nə deyirəm, onu elə, hər şey bomba kimi gələn dəfəyə bir dənə senari hazırlamışam. Reyting 100, dağdazır.